Mən Qurbanov Yaşar, 194 sayılı məktəbin tərbiyə işləri üzrə direktor müavini işləmişəm. Fevral ayının 22-sində təhsil idarəsinin 70-ci bəndiylə məni işdən azad ediblər. Məktəbə 2019-cu ildə direktor təyin olunan Elnara Zeynalova məktəbə direktor gəldikdən sonra mənə qarşı təzyiqlərə, təhsillərə başlamışdı və bütün işin ondan ibarət olmuşdu ki, məni məktəbdən azad etsin. Bundan sonra mənə qarşı təzyiqlər olmuşdu, şəhərlər böhtandan olmuşdu. Onlar məktəbdə hərbi müəllimi İsmail müəllimlə bərabər mənə qarşı müəllimlərə təzyiq edərək ərizələr yığmaq istəmişlər, lakin onlarda bir çox hallarda bu baş tutmamışdı. Mənə qarşı şər böhtan xarakterli hərəkətlər həyata keçirmişdilər. Bundan sonra təhsil idarəsi bu məktəbə gəlmiş və mənim daxili nəzarət, mənim işimlə əlaqədar olaraq çox təhsillər etmişdilər. Onlar əsasən mənə şər böhtan xarakterli müəllimlərə və digər işlərə şər böhtan xarakterli ərizələr yazdırmışdılar. Mən bunların hamısını öz izahatımda təsdiq etmişəm və bunların hamısının şər böhtan olmağını bildirmişdim. Son anlarda, yəni sentyabrın 15-i dərs başlayan vaxtı Elnara Zeynalova mən məktəbə gedənkən məktəbə buraxmamış, mən valideynlərin, müəllimlərin içərisində məni təhqir etmişdi ki, məktəbə mən deyəndə gələrsən. Yəni, buna baxmayaraq, mən öz işimə davam etmişəm və öz işimdə yenə də məsuliyyətlə çıxış etmişəm. Bundan sonra isə yenə də təzyiqlər mənə olub, yəni ki, məktəbdə mənim işim məhdudlaşdırılıb, mənim kabinetim əlindən alınıb və kabinetdə bütün beşlər daşınaraq mənə qarşı müxtəlif cür, başqa cür də təzyiqlər olmuşdur. Elnara Zeynalovanın mənə qarşı atdığı adımlar, təzyiqlər ona gətirib çıxartmışdır ki, məni işdən 70-ci çirbəndi ilə təhsil idarəsi azad etmişdir. Məni dəfələrlə təhsil idarəsinə karantin dövründə çağırmışdılar. Təhsil idarəsinə mənə çoxlu təzyiqlər etmişdilər ki, mən ərizəmi yazım, işdən özüm çıxım. Və mənə bildirmişdilər ki, əgərlərim ərizə yazıb işdən çıxmasam, məni 70-ci maddələ çıxardacaqlar. Və bu işlər artıq bir ildə davam edirdi. Son nəhayət isə mənim iş yoldaşıma yazdığım, yəni ki, dərsini məktəb olmayan vaxtı, iş olmayan vaxtı yazdığım mesajları əsas tutaraq məni 70-ci maddələ işdən çıxartmışdılar. Mən üzümü tutub Cənab Nazirdən xahiş edirəm ki, bu işə yenidən baxılsın və mənim haqqım bərpa olunsun.